A ilə 2-yə bölünən 2 rəqəmli ədədlər çoxluğu, yəni A bərabərdir 2-yə bölünən 2 rəqəmli ədədlərin ən kiçiyi 10, ən böyüyü isə 98-dir. B ilə 9-a bölünən 2 rəqəmli ədədlər çoxluğunu, 9-a bölünən ən kiçik ədədimiz 18, ən böyük ədəd isə 99-dur. C ilə isə 36-ya bölünən 2 rəqəmli ədədlər çoxluğu işarə olunmuşdur. 2 rəqəmli ədədlər 36-ya bölünən 2 rəqəmli ədədlərin ən kiçiyi 36, 36 72 və üçüncüsü olmayacaq, çünki artıq daha böyük ədəd olar. Ədəd rənglənmiş çoxluğa daxil olan ədədlərin cəmini tapın. Əvvəlcə rənglənmiş çoxluğa da bir diqqət edək. Deməli B ilə A-nın kəsişməsindən C çoxluğu çıxarılmışdır. Yəni B kəsişir A, çıxılsın C. Yəni C çoxluğunun fərqi verilib burada. B ilə A-nın kəsişməsi 2-yə və 9-a bölünən bütün cüt ədədlərdir. Bunların içərisindən isə 36 və 72-ni, yəni çıxmalıyıq. Əvvəlcə 2-yə və 9-a bölünən, yəni 18-ə bölünən neçə dənə natural ədəd olduğuna baxaq. Deməli, ilk öncə ən kiçiyi 18 və deməli 18, 36, 54 və 54, 72 və bir də 90-ı yaza bilərik 18-ə bölünən ədədlərin içərisindən. Deməli, cəmi 5 element var. Bu 5 elementdən 36 və 72-ni çıxsaq, 3 element qalar. Rənglənmiş çoxluğa daxil olan ədədlərin cəmi 18, üstəgəl 54, üstəgəl 90 bərabərdir. Deməli, 2, bir də yadda 7, 7 ilə 9, 162.